Biri var, hər şeyini hadağadan çıxartmış səhnədə olan geyimlər. Bir də var, müğənninin geyimlərinə mən icazə vermirəm buradan. Tamaşaçı zəng eləyib fikir bildirsin. Niyə? Olmaz. Olmaz, aha. Olmaz da. Fatma sən İstəyir yaxşı geyindi. Yox, pis söz deyə bilməz. İstəyir yaxşı çox geyindi. aqressiv oldun. Bəs nə? Xanım, sən Olmaz. fanatındır. Olmaz mənə söz deməyə. Olmaz. Niyə toxunulmazsan? Qəti, əlbəttə toxunulmazam. Sənətin toxunulmazdır. Yox, özüm də toxunum. Mən birinci özümə qiymət verirəm. Sənət mənim üçün bir sənin nədir? 100-cü dərəcədə. Mən Mətanə Dəsədovayam. Mən şəxsiyyətəm. Mənə olmaz. Heç kim ixtiyarı yoxdur. Qayda var, qanun var, hökumət var. Yox, xanım sənsidir ki, belə paltarlar daha Mətanə xanıma gözəl yaraşır. Xoşuna gəlsə də sağ olsun, gəlməsə də sağ olar. Amma olmaz, yəni qarışmaq olmaz. Bizim səsimizə qulaq asın. Mən yenə birinci vurğuladım ki, həndazəni aşan, da bura gəlib geyimlə gələn, lüt gələn demirəm mən. Lüt gələn özü bilər, evdən yəqin nəyəsə qoyub çıxıb. Mən onu qarışmıram. Amma qaldı ki, ümumiyyətlə, o barədə gərək qarışmasın heç kim. Sağ olsunlar, vaxtlarını ayırıblar, bura baxsınlar, qəşəng olacaq hər şey.